Buyurun. Mənim qəbulda iki nəfər var. Salam, adım Cəmaldır. Lahə menecer işinə görə gəlmişəm. Allah. İngilizce zayıf, IT zayıf, son beşinci... Biraz zayıftı. Növbəti. Cəbrailova... Elnarə. Biznesin idarə olunması... Xaricdə təhsil almışam. Əla. Magistratura. Mən də layihə menecer olmaq istəyirəm. Əla. Xaricdi. Əla. 23 yaş. Subaydı. İcazə versəydiniz, bu həftə nişanımda biraz test çıxardı. Analıq məzuniyyəti. Zəhmət olmasa qolca gəldiniz. Bugün biraz test çıxa bilərəm. Uşağa kimi aparmalıyım. Siz zəhmət olmasa buyurun içəri. Xanım, sizinlə əlaqə saxlanılacaq.